İşğalçı Rusiya ordusu 57 gündür mühasirədə olan Mariupoldakı Polad zavodunda yaralıların yerləşdiyi səhra xəstəxanasını bombardman edib. Kanal 13 xəbər verir ki, bu barədə Azov alayının rəsmi Telegram hesabından video görüntülər paylaşılıb. Görüntülərdə sığınacaqda olanların çətin anları lentə alınıb. Yaralı vəziyyətdə müalicə alan çoxlu sayda mülki şəxsin və döyüşçünün həlak olduğu bildirilib. Да, пусть. Положи.